Mingəçevir Aslan Həyat Kompleksində Hədiyyə Karvanı layihəsi reallaşdırılıb. Layihə Yaşad Fondu Türkiyənin Uşaq Oyunları və İdman Klubları Federasiyasının birgə təşkilatçılığı, Türkiyə Xarici İşlər Nazirliyi, Ailə və Sosial Xidmətlər Nazirliyi və Balıkəsir Böyükşəhər Bələdiyyəsinin tərəfdaşlığı ilə həyata keçirilir. Əvvəlcə Mingəçevir Aslan Həyat Kompleksində, sonra isə həmin şəhərdən olan şəhidlərin ailələri ziyarət olunaraq onların uşaqlarına hədiyyələr paylanılıb. Hədiyyə Karvanı layihəsi çərçivəsində şəhidlərimizin övladlarına oyuncaq hədiyyələr, idman geyim dəstləri, qoruyucu maskalar, jurnallar da təqdim edilib. Növbəti günlərdə layihənin Şəki və Balakəndə də həyata keçirilməsi nəzərdə tutulur. 14 şəhər və rayonunu bu tır vasitəsilə gəzib şəhidlərimizin övladlarına hədiyyələr çatdırıldı. Əsas məqsəd şəhidlərimizin övladlarının üzündə təbəssümü görmək, onların gülüşünü şahid olmaq. Təbii bu hədiyyələrimizin bakıldığında kıymeti belki maddi kıymeti küçük olabilir, az olabilir. Ama asıl bizim için değerli olan Türk halkının gönlünü, yüreğini, bu kardeşlik duygularını buraya getirmiş olduk. Bizim için değerli olan bu. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərim.